Bir də təşəkkür edirəm Romatın Fizioterapiya və Rehabilitasiya Mərkəzinə. Və canlı yayında digər mövzumuz, aktual bir mövzumuz əziz tamaşaçılarımız aşağı ətraflarda trafiki xoralar, ayaqlarda olan sağalmayan yaralar, onların düzgün müayinəsi və müalicəsi haqqında məlumat vermək üçün qonağımızı mən təqdim edeyim. Beynəlxalq homotoksikologiya cəmiyyətinin üzvü, bioloji təbabət üzrə Almanya, İsveç, Rusiya, Kolumbiya mütəxəssisləri tərəfindən homotoksikologiya, akupunktura, biopunktura, homeosinatriya, metamer nevral və biotənzimləyici terapiya üzrə ixtisaslaşmış, bioloji təbabətlə aparılan uğurlu müalicələrinə görə Hans-Heinrich Rekve Clinical Case Award mükafatına layiq görülmüş, hal-hazırda bioloji təbabət klinikasında fəaliyyət göstərən terapevt homotoksikolog Doktor Arzu Musayeva. Arzu xanım, xoş gəldiniz sizə. Xoş gəldiniz, həkəmə. Arzu xanım, biz sizi yenə dəvət elədik, çünki siz keçən dəfə bu mövzudan sonra çox sayılı zənglərimiz oldu bizim efirdə. Həddən artıq çox suallarımız qaldı. Çox təşəkkür edirəm yenə dəvətimizi qəbul edib gəldiyiniz üçün. Və tamaşaçılarımızı bilgiləndirəcəksiniz məhz aşağı ətrafların trafiki xoralar haqqında. Nədir ümumiyyətlə trafiki xoralar? İstəyirsiniz belə başlayaq. Ümumiyyətlə qeyd edim ki, trafik xoralar sərbəst nazoloji bir xəstəlik kimi deyil, hər hansı bir xəstəliyin fəsadı kimi dəyərləndirilir və bu bizim gözlə gördüyümüz yumşaq toxumada, dəridə trofik pozunluqlarla müşahidə olunan bir patoloji prosesdir. Və bunu yaradan amillər çox müxtəlifdir. Bununla travmalarla əlaqədar, infeksiyayla əlaqədar, autoimmun proseslərdən öz bir növrəsini götürə bilər. Eləcə də beyin və onurğa beyni zədələnmələrində, travmalarından meydana gələ bilər. Ələl xüsusu aşağı ətrafların damar şəbəkələrində gedən patoloji proseslərdən öz bir növrəsini götürə bilər və eləcə də şəkərli diabet üçün aşağı ətraflarda gedən fəsadlaşmalar gecikmiş fəsad kimi ortalığa çıxa bilər. Ümumiyyətlə qeyd edim ki, bu proseslər zamanı bir çox orqanizmdə gedən pozulmalar, deyək ki, mübadilə pozulmaları da özünə müvafiq yeri vardır. Bu qədər sadaladığım etioloji, yəni yaranma xəstəliklərin fəsadı kimi ortalığa çıxma amilləri çox rəngarəngdə olsa, bunların içərisində əhali arasında daha çox aşağı ətrafların damar şəbəkələrində gedən pozulmalar və diabet xəstələrində sinir zədələnməsi ilə müşahidə olunan hallarda trofik xoralar demək olar ki, arzu olunmaz bir vəziyyət kimi ortalığa çıxır. Aşağı ətrafların damar şəbəkəsi dedikdə, bu ilk növbədə aşağı ətraflara qidalı məhsullarla və eləcə də oksigenlə zəngin olan qanı toxumalara paylaşdıran şəbəkədə nəzərdə tuturuq. Arterial damar şəbəkəsində ümumiyyətlə fizioloji olaraq insan yaşa dolduqca ateroskleroz prosesi formalaşır. Lakin onu tezləşdirən, sürətləndirən müxtəlif amillər eyni orqanizmdə gedir və bu zaman artıq qoca yaşlı, daralmalı olan damarlar daha erkən daralaraq həmin patientlər üçün fəsad yaradır, trofik xoraların formalaşmasında iştirak edir və eləcə də gələcəkdə vaxtında ölçü götürülməzsə, aşağı ətrafların amputasiyası ilə bu qism xəstələri qarşılaşdırır. Arterial damar şəbəkəsində biz pozulma dedikdə, ilk növbədə arteriyanın endotelial qatının elastik qişasında gedən zədələnmələr nəzərdə tutulur ki, gələcəkdə bu əzələ qatının da proliferasiyası ilə nəticələnir və damar mənfəzi hemodinamik stenozlarla, daralmalarla üzləşir. Arzu xanım, istəyirəm bir görüntümüz yayımlansın, sonra biz mövzumuza davam edək, əziz tamaşaçılarımız. Buyurun, görüntümüzü izləyin. Ətrafdakı insanlar Gülbəniz xanımı Güləriz, həyat sevər biri kimi tanıyırdı. Heç kim onun dilindən həyatla bağlı şikayət eşitməmişdi. Onun özünün də ağlına gəlməzdi ki, bir gün... Dedim, həkim, qurum onu, kəsin bunu, canım qutarsın. Ya mən özümü öldürəcəm, ya da ayağımı kəsəsiz. 2014-cü ilin 28 yanvar tarixində klinikamıza çox ağır bir xəstə müraciət elədi qəbula. Əl arabasında gətirilmişdi və onun qışqırığı ətrafa yayılmışdı. Ağrının şiddətindən onu sakit eləmək mümkün deyildi. Bütün günü ağrı kəsici dərmanla, iynə ilə yaşayırdım.
Pasiyent 3 ildən çoxdur ki, aşağı ətraflarında formalaşan trofik xoralardan əziyyət çəkir. Ölkə daxili, ölkə xarici distansiyalara müraciət eləsələr də heç bir ağrı kəsici onu təsir eləməmişdir. Trofik xoralar daha çox aşağı ətraflarda müşahidə olunub, müxtəlif səbəblərdən yarana bilər. Əsas səbəblər arterial və venoz qan damar şəbəkəsində baş verən dəyişikliklər və şəkərli diabetin gecikmiş fəsadlarıdır. Təqdim etdiyimiz nümunədəki trofik xoralar hər iki aşağı ətraf arxa və ön qamış venalarının tromboflebiti, hər iki baldırın dərin venalarının distal nahiyəsinin trombozu nəticəsində əmələ gəlmişdir. Qan axınının pozulması qan dövranında durğunluq yaradır ki, bu zaman qanın laxtalanması və laxtalanma əleyhinə olan sistemlərdə pozğunluqlar baş verir. Belə ki, damar daxili endotelial qışanın zədələnməsi zamanı trombositlərin ora yapışaraq aqreqasiyaya uğraması, tromboplastın azad olaraq trombin əmələ gətirməsi, bunun da öz növbəsində fibriogenə təsir edərək trombu formalaşdırması prosesi gedir. Nəticədə vena damarının trombla tıxanması, toxumanın hüceyrə səviyyəsində tənəffüsü, qidalanması və mübadiləsini pozur. Bu da infeksiyalaşmış nekrobiotik proseslərə təkan verərək trofik xoralar əmələ gətirir. Ailədə qardaşım gördü ki, ayağım gedir təmiz. Arzu xanıma apardıq, baxdı. Mən ağrılarım çox olduğu üçün Arzu xanıma neçə dəfə təkrar dedim ki, kəsin mənim ayağımı. Pasiyenti heç cürə sakit eləmək mümkün deyil idi. O, bilavasitə aşağı ətraflarının amputasiyasını tələb eləyirdi. Kəsin deyirdim, amma onu ürəkdən demirdim. Uca fikrimdə özümü öldürməyim. Dedim, mən heç vaxtı belə gedə bilmərəm. Davam edirik əziz tamaşaçılarımız. Mən bir də xatırladım ki, canlı yayımlanır proqramımız. Mövzumuz aşağı ətraflarda xroniki yaralar, trafik xoralar haqqındadır. Suallarınız varsa həkim Atxatiş Instagram səhifəmiz və 404-31-10 efir nömrəmiz aktivdir. Yazıb göndərə bilərsiniz. Həkimimiz suallarınızı cavablandıracaqdır. Qonağımız Beynəlxalq Hemotoksikologiya Cəmiyyətinin üzvü, Bioloji Təbabət Klinikasının terapevt hemotoksikoloqu doktor Arzu Musayevadır. Və mən mövzumuzə keçməmişdən əvvəl bir kampaniyanı da sizin nəzərinizə çatdırmaq istəyirəm. Moskva Tibb Akademiyasının məzunu ginekoloq Gülnar İbrahimova 18 yanvar 2019-cu il tarixində Masallıda yerləşən Bioloji Təbabət Klinikasında Heç bir ailə övladsız qalmasın adlı aksiyada sonsuzluq problemindən əziyyət çəkən ailələrin tamamilə ödənişsiz konsultasiyasını həyata keçirəcək. Buyurə bilərsiniz, bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik. Bir də xatırladım ki, Masallı rayonunda yerləşən Masallı Bioloji Təbabət Klinikasında əlaqə nömrəsi 055-532-89-88, 025-215-50-89 və digər bir elanda nəzərinizə çatırım. Bakı Bioloji Təbabət Klinikasının terapevti Təranə Zeynallı 18 yanvar 2019-cu il tarixində Masallı Bioloji Təbabət Klinikasında aşağı ətrafların damarlarında olan problemdən əziyyət çəkən pasientlər üçün ödənişsiz həkim müayinəsini həyata keçirəcək. Əlaqə nömrəsi 055-532-89-88, 025-215-50-89. Və biz mövzumuza davam edirik, Arzu xanım, trafik xoralar. Elə süjet haqqında da istəyərdim, məlumat verərdiniz ki, məhz bu süjetdə olan trafik xora hansı mənşəli idi? Süjetdə izlədiyimiz trofik xora məhz deməli, venoz damar sistemində gedən durğunluqla əlaqədar formalaşmış bir trofik xoraydı və bu əlalxüsus hipodinamik həyat tərzi keçirən insanlarda daha çox qeyd olunur. Deyərdim ki, bu xəstədə deməli, aşağı venoz damar şəbəkəsində trombozlaşma nəticəsində bir ayağında 3 ilin sağalmayan trofik xorası formalaşmışdı. Digər ayağında artıq nekrobiotik trofik xora, nekrozlaşmış trofik xora 1-2 ay olardı ki, formalaşmışdı. Pasiyent ölkə daxili, ölkə xarici müxtəlif distansiyalara müraciət etsə də vəziyyətinə aydınlıq gətirə bilməyib, müalicə effekti əldə edə bilməmişdi. Əlbəttə ki, biotənzimləyici terapiya ilə apardığımız müayinə və müalicələr hesabına son nəticəni əldə elədik. Bu pasiyent 2015-ci ildə bizdə müalicə alıb və hələ indiyənə qədər onun heç bir şikayəti yoxdur, heç bir trofik xora geri dönməyib. Nə gözəl. Mən qeyd etmək istəyirəm ki, bu venoz damar şəbəkəsi arterial damar şəbəkəsindən fərqli olaraq artıq toxumalarda, hüceyrələrdə işlənmiş qanı, deyək ki, yəni çirklənmiş qanı, yəni karbonla və eləcə də mübadilənin atıntı məhsulları ilə yüklənmiş qanı
təmizlənmə orqanlarına ötürür. Əgər bu orqan, bu venoz damar şəbəkəsində, deməli, qanın laxtalanma proseslərinin pozulması hesabına tromboflebitlər, tromboz formalaşırsa, artıq o mübadilənin atıntı məhsullarını həmin nahiyyədən lazımi orqanlara ötürmək mümkün olmadığı üçün onlar həmin mühiti çirkləndirərək növbəti trofik xoraların yaranmasına gətirib çıxarırlar. Yəni zəncirvari reaksiya gedir. Bəli, mən qeyd etmək istəyirəm ki, bu ümumiyyətlə venoz problemlə əlaqədar olan trofik xoralar, xoralar ən çox ələlxüsus varikoz xəstəliyi üçün xarakterikdir ki, burada tromboflebitlər növbəti olaraq formalaşır və bu gələcəkdə trombozlarla fəsadlaşa bilir. Varikoz, aşağı ətrafların varikoz xəstəliyi dedikdə, bu həmin nahiyələrin venoz sistemində venoz damarların torba şəkilli genəlmələridir ki, həmin genəlmiş nahiyələrdə, deməli, qapaqların ağzı bir-birinə çatmadığı üçün vurulan qan aşağıya çökür və çökdükcə yeni damarların genəlməsinə və lazım olmayan, xoşa gəlməz hallarla həmin insanları qarşılaşdırır. Bu, genetik də meyillilik var bu xəstəliyə, yəni varikoz xəstəliyinə. Eləcə də, deməli, uzun müddət ayaq üstə duran, dəzgəx arxasında işləyənlər, dəlləklər, yəni ayaq üstə mütəmadi olmaqla əlaqədar işi gedən insanlarda və eləcə də hamiləlik dövründən sonra formalaşa bilən bir xəstəlikdir. Xəstəliyin ilkin hallarında cərrahi müdaxiləyə deyil, müalicələrə önəm verdikdə həmin xəstəliyi, prosesi dayandırmaq da olur və geriyə də dönmə şəklində müalicə etmək olur. Lakin əgər artıq torba şəkilli genəlmələr formalaşıbsa, əlbəttə ki, lazım gəldikdə cərrahi müdaxilə, yəni venosafenektomiyalara da müraciət olunur. Amma cərrahi müdaxilədən sonra yenə də biotənzimləyici terapiyalı müalicələrin önəmi ondan ibarətdir ki, yeni damarlarda həmin proseslər yaşamasın deyə və xəstə gələcəkdə trofik xoralarla, venoz mənşəli trofik xoralarla qarşılaşmasın deyən, əgər mütəmadi müalicələr aparırsa, bu xəstəliyin profilaktikası ilə məşğul olmuş olur. Yəni, stadiyasından asılı olaraq, həmçinin məhz bioloji tənzimləyici preparatlarla. Bəli. Mən istəyirəm, elə yeri gəlmişkən, indi siz venoz mənşəli trafik xoralardan məsələn danışdınız, digərlərinə də keçməmişdən əvvəl məhz bioloji tənzimləyici preparatlar haqqında hər dəfə təkrar deməkdə fayda var ki, bu sadəcə təbii yollar, təbii üsullarla, otlarla müalicə vasitəsi deyil. Bioloji tənzimləyici müalicə haqqında istəyirdim məlumat verərdiniz. Biotənzimləyici terapiyada istifadə olunan preparatlar canlı təbiətdə nə varsa, xammal həmin materiallardan götürülür. Lakin burada hamısı bütün təbii mənşəli olan preparatlar xüsusi dozalanmış, xırda dozalar şəklində orqanizmə müalicəvi təsirə malik olması və ziyan etmədən müalicə əldə etmək səviyyəsində hazırlanır. Bu, yəni, bu o demək deyil ki, müəyyən bir bitkini dəmləyib içəsiz. Xeyr, bu həmin, deyək ki, zəhərdir, təbii xammallardır, bitkidir. Bu canlı təbiətdə olan bu maddələrdən xüsusi dozalanma nəticəsində, yəni onun ziyanlı təsiri qırağa atılmaq şərti ilə orqanizmə müvafiq dozaları istifadə etməklə müalicə əldə olunur. Və bu xırda dozaların əhəmiyyəti ondan ibarətdir ki, bunların heç bir yaş hüdudu yoxdur. Bunları yeni anadan olmuş uşaqdan tutmuş da ən qoca yaşlara qədər və uzun müddət istifadə etmək mümkündür. Mən istəyirəm tamaşaçılarımıza bir də xatırladım ki, tamaşaçılarımız mövzumuz aşağı ətraflarda, ayaqlarda xroniki yaralar, xoralar haqqındadır. Onların əsas səbəbləri düzgün müayinəsi, müalicəsi haqqında məlumat vermək üçün qonağımız Beynəlxalq Hemotoksikologiya Cəmiyyətinin üzvü, bioloji təbabət klinikasının terapevt hemotoksikologu doktor Arzu Musayevadır. Suallarınız varsa həkim Atxatiş Instagram səhifəmiz və 404-31-10 efir nömrəmiz aktivdir. Hal-hazırda bir zəngimiz var. Aslan bəy, buyurun. Hər vaxtınız xeyir, xanım. Hər vaxtınız xeyir olsun, Aslan bəy. Mən sizi də, həkimi də salamlayıram. Mən 7 ildir mən yataq xəstəsiyəm, yıxılandan sonra onurğa beynim zədələnib. O müddətdən sonra məndə yataq yaraları yaranıb. Yuxarı ətraflarda. Müəyyən müadilə edirəm, o yaralar sağalmır. Mənim sualım həkimidir. O, necə eləyə bilərik ki, o yaranı sağaltmaq mümkündürmü, yoxsa yox? Onurğa beynim zədələndiyini yeri edə bilmirəm mən. Sağınız var aslında. Yataqda çevrilə bilirmi? Ya ancaq arxası üstə uzanmış olur? Arxanda da var, arxada da. Bir də iki sağ sol hissələr yan tərəflərində var. Özüm, yəni, çevrilirəm sağa, sola, hər bir saatdan bir, nə bilim, iki saatdan bir. Oturam,
kresoda otura bilirəm rahat, sökəncə olanda. Amma digər bu yaralar sağalmır məndə. Bütün gün uzanmıram, oturaq vəziyyətdə də həyat sürürəm. Aydındır. Təşəkkür edirəm Aslan bəy sualınıza görə. Mən qeyd etmək istəyim ki, istərdim ki, mən uzun illərdir bu yaraların müalicəsi ilə məşğulam və apardığım müalicələr çərçivəsində onu deyə bilərəm ki, ən çətin müalicəyə tabi olan biyaqları mən qeyd elədim. Travmatik beyin və yaxud onurğa beyninin zədələnməsi ilə əlaqədar olan yaralardır və prolejinə deyirik, yəni yataq yaralarıdır ki, bunlar müalicəyə çox çətin tabi olurlar, amma uzun müddət müalicə apardıqda tabi olurlar. Orada müvafiq müalicələr getməlidir. İndi xəstə yaxşı ki, tərpənə bilir bu variantda. Elə pasientlər var, ancaq arxası üstə yatağa düşər olub. Yəni, müəyyən addımlar atılır bu sahədə də də. Yəni, kömək eləmək olar. Uzun müddət qeyd elədiniz. Biz həmişə tamaşaçılarımız həmişə bir sual maraqlandırırıq. Uzun müddət deyəndə nə qədər vaxt nəzərdə tutulur? Biz bildiyiniz kimi bizim mütəxəssislər Alman deməli mütəxəssisləri tərəfindən ixtisaslaşmış mütəxəssislərdir və onların sözünə görə deyirik. Bu sualı biz onlara verdikdə onlar bizə deyirdilər ki, 10 ilin trofik xorası 10 ay vaxt alın. Nə gözəl. Yəni, müəyyən vaxt lazım olacaq. Əlbəttə ki, bu tez başa gələn bir şey deyil. Mən qeyd edim ki, ümumiyyətlə, bu trofik xoralar üzrə ənənəvi təbabət baxımından, yəni cərrahlar, fliboluqlar, angioluqlar məşğuldur. Amma bioloji təbabət məhz həmin sferada, həmin mütəxəssislər tərəfindən ənənəvi təbabətlə müalicəyə tabi olmayan halların müalicəsi ilə məşğuldur ki, və böyük qismində də irəliləyişləri, uğurları çoxdur. Bir də Arzu xanım, indi venoz mənşəli trafik xoralar məlumat verdiniz tamaşaçılarımıza. Bir də arterial mənşəli mən istəyərdim. Mən bir qeyd elədim arterial damar şəbəkəsi ilə əlaqədar olan hallar. Bunlar çox ciddi problemlərdir. Yəni, venaların öhdəsindən gəlmək olur böyük, yüksək faizlə. Arteriallardan söhbət getdikdə, burada arterial damar mənfəzinin hemodinamik əhəmiyyətli daralmaları nəzərdə tutulur və bu daralmaların vaxtında qarşısı alınmazsa, bu artıq okluziyalarla, yəni tam tıxanmalarla nəticələnir ki, lazım olan toxumalara qan gəlib çıxmayanda əlbəttə ki, orada işemiya başlayacaq, əlbəttə ki, elə xəstələrdə qangrenalar növbələşəcək və bu gələcəkdə son ehtimalla həmin ətrafların amputasiyası ilə pasientləri qarşılaşdıracaq. Bu baxımdan bu qisim xəstələrin müalicəsi çox vaxt biz araşdırırıq. İlkin hallarda ki, trofik xorası bir-iki dəfə olub, özü başına sağalıb və yaxud müəyyən həkimlər tərəfindən sağaldılıb, sonra müəyyən vaxtdan sonra yenidən yaranıb. Bu deməkdir ki, heç vaxt trofik xoraların müalicəsində yalnız xaricdən müalicəyə önəm deyil, daxili araşdırıb daxili müalicələrə önəm vermək vacibdir. Çünki əgər vaxtında daxili müalicələrə önəm verilsəydi, pasient artıq ayaqlarının qaralması qarşısında qalmazdı. Əlbəttə ki, belə xəstələr yalnız bioloji təbabət mütəxəssisləri tərəfindən deyil, yanaşı olaraq damar cərrahları da bu işə qoşulur. Əgər lazımdırsa, hemodinamik əhəmiyyəti böyük kəsb edən stenozlardırsa, burada stentlər qoyulmaqla trofik xoraların müalicəsi həyata keçirilir. Əgər tam tıxanmış damarlardırsa, müvafiqdirsə, bu əlbəttə ki, dizdən yuxarı olan hallar üçün daha qənaətbəxş sayılır. Balonoplast əməliyyatları, damar cərrahları tərəfindən həyata keçirilir. Lakin mən sizə qeyd edeyim ki, heç də ancaq bunların damar cərrahları tərəfindən həyata keçirilməsi tam müalicə demək deyil. Çox vaxt həkimlər arasında belə bir tendensiya var ki, əgər damar axını açılıbsa, o yara sağalacaq. Bu, həmişə eyni cürə dəyərləndirilmir. Mütləq şəkildə damar açılması belə əməliyyatı həyata keçirildikdən sonra xoraların müalicəsi ilə məşğul olmaq şərtdir və tam sağalma əldə eləyəndən sonra pasiyenti evə buraxmaq düzgün sayılır. Bir də digər bir məsələ, yenə də çox aktual bir mövzu, şəkərli diabet. Şəkərli diabet nəticəsində yaranır. Bu saat əhali arasında, diabet xəstələri arasında xüsusilə qeyd etmək istərdim. Nə qədər ki, bu diabet xəstələri artımla müşahidə olunur, eləcə də onlar arasında aşağı ətraflarda olan gecikmiş fəsadların sayı da artım təşkil edir. Bu, əlbəttə ki, həmin pasientlərin diabet xəstəliyinə biganə yanaşmalarından, pəhrizə düzgün riayət eləməmələrindən, qanda glukozanın səviyyəsini düzgün nəzarət eləmədiklərindən irəli gəlir.
hər bir halda. Əksəriyyəti özləri üçün müəyyən rəqəmləri normativ qəbul edirlər. Halbuki, əgər trofik xora formalaşıbsa diabet xəstəsində, həmin diabet xəstəsinin qanda glukozanın dəyəri normativdən yuxarı olmamalıdır. Əks halda onun müalicəsi ilə məşğul olmaq mümkün deyil. Ələl xüsus diabet xəstələrində ola bilər ki, bu sadaladığım damar patologiyaları ilə yanaşı geçsin. Məsələn, bir axı süjetdə görsədilən nümayiş olunan pasiyentdə biz gizli şəkəri aşkar elədik, 200-dən şəkər aşkar olundu. Düzdür, o, onun sağalmasına maneçilik törədirdi. Lakin onda o xoranın yaranmasının əsas səbəbi şəkərli diabet deyildir. Amma ələl xüsus mən bugün o növlərə toxunmaq istəyirəm ki, məhz diabet xəstəsində diabetik trofik xora, bu bilavasitə diabetik pəncə formalaşan pasiyentlər üçün xarakterikdir. Onlarda sinir zədələnməsi, sinir deficiti aşkar olunduqda, yəni diabetik neyropatiyanın son həddi gəlib çatdıqda oradakı trofik xoralar, eləcə də sümük sistemində gedən destruktiv dəyişikliklər, dağılmalar, osteoporotik osteoartropatiyalar, Eləcə də vaxtında müdaxilə olunmadıqda həmin sümük sistemində irinləmə, iltihab, buna osteomielitlər deyirik. Həmin bu patoloji proseslərin işə qoşulması trofik xoraların sağalmaması ilə insanları qarşılaşdırır. Ümumiyyətlə, el arasında bu cür xoralara il yarası kimi dəyərləndirirlər və əksəriyyət gələn xəstələr görürük ki, 5 ilin, 7 ilin, 10 ilin, 3 ilin trofik xoralarıdır ki, biotənzimləyici terapiya ilə apardığımız müalicələr hesabına onlar öz həllini tapmış olurlar. Arzu xanım, mən istəyirəm tamaşaçılarımızın nəzərinə bir də elanları çatdırım Bioloji Təbiyyat Klinikası haqqında. Əziz tamaşaçılarımız, Moskva Tibb Akademiyasının məzunu ginekoloq Günlər İbrahimova 18 yanvar 2019-cu il tarixində Masallı Bioloji Təbiyyat Klinikasında Heç bir ailə övladsız qalmasın adlı aksiyada sonsuzluq problemindən əziyyət çəkən ailələrin tamamilə ödənişsiz konsultasiyasını həyata keçirəcək. Buyura bilərsiniz Masallı Bioloji Təbiyyat Klinikasında 18 yanvar tarixində. Əlaqə nömrəsi 055-532-89-88, 025-215-50-89 və digər bir elanımız Bakı Bioloji Təbabət Klinikasının terapevti Təranə Zeynallı 18 yanvar 2019-cu il tarixində Masallı Bioloji Təbabət Klinikasında aşağı ətrafların damarlarında olan problemdən əziyyət çəkən pasiyentlər üçün tamamilə ödənişsiz həkim müayənəsini həyata keçirəcək. Əlaqə nömrəsi 055-532-89-88, 025-215-50-89. Buyura bilərsiniz, Masallı Bioloji Təbiyyat Klinikasında 18 yanvar tarixində bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edir əziz tamaşaçılarımız. Və bir də xatırladım ki, bizim proqramımız canlı yayımlanır. Mövzumuz aşağı ətraflarda, ayaqlarda xroniki sağalmayan yaralar, onların əsas səbəbləri, düzgün müayinə və müalicəsi haqqındadır. Qonağımız Beynəlxalq Homotoksikologiya Cəmiyyətinin üzvü, Bioloji Təbiyyat Klinikasının terapevt homotoksikoloqu doktor Arzu Musayevadır. Suallarınız varsa 404-3110 canlı efir nömrəmiz sizin üçün aktivdir. Həmçinin həkim Atış Instagram səhifəmizə də yaza bilərsiniz suallarınızı. Və Arzu xanım, ümumiyyətlə, əslində sevindirici haldır ki, əvvəllər bizim insanlar xaricə üst tuturdular müəyyən bu cür xəstələrin müalicəsi üçün, amma artıq xaricdən bizə üst tuturlar. Biz xəstələrinizi özümüz görmüşük. Yəni, xarici ölkələrdən məhz xroniki yaraların müalicəsi üçün, trafik xaraların müalicəsi üçün sizə üst tuturlar. Yəni, uğurla müalicələrini həyata keçirirsiniz. Vaxtı da istəyərdim bir məlumat verədiniz. Düz buyurursunuz. Son illər artıq xaricdən də, deməli, xarici vətəndaşlar ölkəmizə üst tutub, məhz, deməli, şəkərli diabetlə əlaqədar olanı var, qangrenoz, deməli, piadermiya ilə əlaqədar olanı var. Yəni, müxtəlif mənşəli trofik xoraların müalicəsi ilə əlaqədar müraciət edirlər və müalicələrini alırlar. Mən ümumiyyətlə qeyd edim ki, bu qədər xəstələr ki, bu qisim patologiyalı xəstədir, bunların axı ilkin şikayətləri olur ki, onlar ona önəm vermirlər. Bu şikayətlər aşağı ətraflarda yorğunluq ola bilər, baldırlarda tüklərin tökülməsi, ayaqlarda genəlmiş damarların görüntüsü və yaxud ayaqlarda olan buzlama, keyləşmə, fasilərli axsamalar, yandırıcı tutma şəkilli ağrılar, günün ikinci yarısından sonra ayaqlarda şişkinlik, elə qisim xəstələr var, uzandıqda onların ağrıları daha çox artır. Bu, daha çox arterial mənşəli damar patologiyaları üçün xarakteridir. Amma varikoz xəstəliyi ilə əlaqədar olan pasiyentlərdə bu, ayaq üstə uzun müddət durduqda, yeridikdə yaranmış olur. Diabet xəstələrində hissiyatın azalması, elələri var, deyir ki, doktor, ayağımdan başmaq çıxır hiss eləmir.
eləmirəm. Eləsi var, ayaqlarını isti radiatora söküyüb yatır və səhər durduqda artıq yanıqlar almış olur. Yəni, görün, hissiyatın bu dərəcədə deficiti, yəni zədələnməsi diabet xəstələri üçün çox xarakterikdir və o insanları arzu olunmaz hallarla üzləşdirir. Mən çox arzulayardım ki, pasientlərimiz özlərində yaranan ilkin şikayətləri hiss elədikdə biotənzimləyici terapiya klinikasına müraciət edib vəziyyətlərinə aydınlıq gətirsinlər. Bunlar üçün müayinələr çox müxtəlifdir. Həm ilkin olaraq qəbulda onların hissiyata qarşı, temperatura, kamertona qarşı olan deməli, hissiyatları həyata keçirilir, pəncə üstü pulsasiyalar əllənilir, reflekslər, axil refleksləri nəzərdə tutulur, bel nahiyyəsinin müayinəsi aparılır və lazımı gəldikcə digər funksional diagnostik müayinələrə yönəldilir. Əgər damarla əlaqədar müəyyən şübhəmiz yaranırsa bu qism xəstədə, onları ilkin olaraq ultrasəs Doppler müayinəsinə cəlb edirik ki, bu müayinənin böyük önəmi vardır. Bu, həm venoz problemlərdə tromboflebitlərin, trombozların olub-olmaması üçün biz deməli, məlumat verir. Arterial damar şəbəkəsinin müayinəsində isə daralmaların hemodinamik əhəmiyyətli olub-olmaması və yaxud hansı nahiyyələrdə onların daha çox önəm kəsb etdiyi biz üçün aydınlaşdırılır. Qane etmədikdə bizi bu müayinə, əlbəttə ki, ondan da daha dərin müayinə olan ayaqaşağı ətrafların periferik angioqrafiyasına yönəldilir. Digər tərəfdən, əgər varikozla əlaqədar proses isə vena Doppler həyata keçirilir və əgər bu artıq şəkərli diabetin sinir deficiti ilə əlaqədar vəziyyətdirsə, klinikamızda fəaliyyət göstərən elektromioqrafiya aparatı ilə aşağı ətrafların sinir zədələnməsi, sinir defisitinin səviyyəsi araşdırılır. Bu isə müalicədə bizə böyük deməli, önəm yaradır. Nə mənada? Həm müalicənin dinamikasını izləyə bilirik müalicədən əvvəl və sonra aparmaqla həmin bu müayinələri. Həm də vəziyyətə düzgün deməli, təkən istiqamət vermək üçün. Mən qeyd edim ki, son vaxtlar çox maraqlı vəziyyətlərlə üzləşirik. Bu, arterial damar şəbəkəsində gedən hemodinamik əhəmiyyətli stenozlara mən bunu qeyd etmək istəyirəm. Yəni, klinikamızda 95-85%-ə qədər daralması olan pasientin müalicəsi 2 ay bioloji təbabətlə aparmaqla 15% yəni geriyə addım ata bilmişik. Nə mənada? Yaxşılaşmağa, dinamikada yaxşılaşmağa. Yəni, 95% olan 80%-ə enmiş, 85% olan 70%-ə enmiş damar mənfəzi genəlməsini əldə eləyə bilmişik. Ümumiyyətlə, bizə Alman mütəxəssisləri, Paracelsus klinikasının baş həkimi Professor Raul'un öz tövsiyələrində belə bu haqda bizə məlumatlar verilmişdi. İndi hazırda göstərilən süjetdə qanın qaranlıq mikroskopik müayinəsi nümayiş olunur ki, bu müayinənin də özünə deməli, məxsus böyük əhəmiyyəti vardır. Burada oksidativ stres, orqanizmdə gedən deməli, deyərdim ki, endoekzogen toksinlərinin yüklənməsi, qanın formalı elementlərinin deməli, görünüşünə əsasən, hətta gizli gedən proseslər haqqında məlumat verən bir metoddur. Hətta mən sizə qeyd edeyim ki, normal bu laborator müayinədə, qanın müayinəsində dəyişikliklər olmadığı halda belə, əgər kliniki gedişat varsa, qanın qaranlıq mikroskopik müayinəsi bu haqda bizə məlumat verir. Aparılan müalicədən sonra da nə qədər yaxşılaşmanın dinamikasını biz həmin metodla izləyə bilirik. Arzu xanım, mən istəyirəm bir sujetimiz yayınlansın. Buyurun. Bayaq qeyd elədim ki, xarici ölkələrdən də sizin pasientləriniz var. Məhz Türkiyədən gələn pasientinizin sujetiniz izləyək, sonra metodu davam eləyək tamaşaçılarımız. Buyurun, izləyin. Pasientimiz Türkiyə vətəndaşıdır. Klinikamıza ayın 19-u dekabr ayında keçən ilin müraciət etmişdir. İlkin diaqnoz son 2 il olar ki, Türkiyədə olarkən belə, deməli, qangrenoz piadermiya ilə əziyyət çəkir və bu ətrafda demək olar ki, bütün müalicələr nə lazımsa ona tətbiq olunub Türkiyədə olarkən, həm ağrı kəsicilər, həm qeyri-steroid preparatlar, həm hormonal preparatlar, supresiv müalicələr hamısı təyin
təyin olunub. Lakin bu aparılan müalicələrə baxmayaraq, xəstənin vəziyyəti çox ağırlaşmış bir vəziyyətdə bizə müraciət eləmişdi. Ayın 19-undan bu yana qəbul elədiyimiz xəstədə apardığımız biotənzimləyici terapiya ilə xeyli irəliləyiş əldə eləmişik. Bu irəliləyiş xəstənin ayağında olan ilkin növbədə olan o ağrıların keçməsi, yarada deməli qangrenanın təmizləndikdən sonra yenisinin yaranmaması, irinli proseslərin yolub təmizlənməsi, ayaqlarda olan şişkinliyin, qızartının keçməsi və eyni zamanda qanda olan göstəricilərə görə eritrositlərin çökmə sürətinin azalması, leukocitlərin azalması və anemiyanın bərpa olunması, yəni hemoqlobinin də qalxmasına nail olmuşuq. Hələ müalicə davam edir, lakin hələ bir ay tamam olmamış bir vəziyyət üçün dinamika, müalicənin dinamikası müsbət dəyərləndirilir. Mən bura gələndə çox ağır vəziyyətdə gəldim. Elə düşünürdüm ki, ayaqlarım kəsiləsə halda. Çox sağ olsun, hamı doktordan razıyam. İndi çox yaxşı. Ağrıların keçib mi? Evet. Daha nə keçib? Ağrılarım keçdi. Ondan sonra hiss etməyə başladı. Hissiyatın artdı. Aha, sonra? Yəni, normal insanı dönməyə başladı. Sevincdən mi ağlayırsan? Evet. İnşallah yaxşı olar. Bu ümidlə gəldim ki, sağalmaq istəyirəm, normal insana dönüm. Hani normal bir insan kimi yaşayayım, çox əziyyət çəkdim. 2 sənədə ağrı kəsicilərlə yaşamağa başladım. Çox sağ olsun Arzu doktorumdan, həmşirə hanımlardan, buradakı doktorlardan həmişə təşəkkür ediyorum, çox məmnun qaldım. Arzu xanımı mən bilgisayarda gördüm. Sağlıq proqramını danışanda, bir də bir xəstəsi vardı. Ondan görüşəndə mən yaralarımı birləşdirdim. Dedim ki, aynı yarada məndə də var, onda da vardı. O ümidlə gəldim, çox şükür. Onu mən sağalmağa başladığıma çox sevinirəm. Yəni, Arzu xanımı oradan gördüm bilgisayarda. Bu qism xəstələrin müalicəsində yerli olaraq yaralara aparılan biotənzimləyici terapiya ilə yanaşı azonoterapiya da həyata keçirilir. Həm ümumi azonoterapiya qana keçirilməklə və eyni zamanda azon çəkmələrinə geniş yer verilir. Azonla aparılan müalicələr bilavasitə lokal olaraq yaranın yara sahəsinə təsir edərək həm orada antiseptik təsirə malikdir və eyni zamanda mikrosirkulyasiyanı artıraraq granulyasiyanı artırmış olur və azon çəkmələri ilə bilavasitə yaraların sağalması prosesi tezləşmiş olur. Dəyərli izləyicilərimiz, biz mövzumuza davam edirik. Sürət haqqında da istəyəcəm məlumat verməyinizi xahiş edəcəm. Amma istəyərdim, bir tamaşaçımız var. Salyandan zəng gəlib, çox xəttə gözlətim. Əli Salih bəy. Buyurun, Əli Salih bəy, eşidirik sizi. Mən 2007-ci ilə bu qısımdan qalmışımdan atlayacaq olunmuşdur. İndi mən canlı yayıma qoşmuşsunuz. Siz canlı yayımdasınız, biz siz, həkim sizi eşidir. Buyurun, sualınızı verin, canlı yayımdasınız.
Mən 2007-ci ildə qısımdan, qamı çimdən əməliyyat olunmuşdur. Aha, bəli. İndi də bu qısımda elə bir damarlar, mə, bu, baldırımın aşağı hissəsində görürəm ki, damarlar mə əziyyət edir də. Biraz soğuk havada qısımın damarları olur belə taxta kimi. Belə qısımı biraz oynadıram, görürəm, damarlar belə şaqqırlayır, belə əziyyət edir mə görürəm. Ayaqsə yana biliyorum, əmin, dizdən aşağı. Sualınız var, Arzuxan. Yəqin ki, damar çıxarılıb, eləmi? Venektomi aparılıb. Qamuş sümüyü səfir əmrəmsə, mən də işləyəm. Nə cərəh əməliyyat olunub? Dediniz, cərəh əməliyyat olunub. Qamuş sümüyü əməliyyatı. Qamuş sümüyü əməliyyatı, ha. Qamuş sümüyü. Mütləq ayağınızın... Təşəkkürlər sualınıza görə. Damarlarını bir müayinə elətdirsin. Çox güman ki, o operasiya dövründə müəyyən diskomfort yaranır damarlar üçün. Yəni, oradan öz binövrəsini götürə bilər. O venoz damar şəbəkəsində deyir, genəlmələr var. Aşağı ətraflarda damarlar görüntüsü var. Yəqin ki, elə venoz damar şəbəkəsi ilə əlaqədardır. Gəlsin, klinikamıza müraciət eləsin, araşdıraq. Deyək ki, biz nə kömək eləyə bilərik ona. Yəni, konservativ müalicə ehtiyacı varsa, konservativ müalicə... Mən biyaxki sujet haqqında danışmaq istəyirdim. Aha. Deməli, hazırda həmin sujet haqqında danışmaq istəyirdim. Bu, türk vətəndaşına qoyulan diaqnoz ki, var əvvəl vaskulitlə onu müalicə ediblər, sonra isə deməli, qangrenoz piadermiya. Bu, elə bir nazologiyadır ki, bunun yəni, hələ dünyada etiyoloji səbəbi tamam ayrıd olunmayıb. İdiopatik səbəb. Bəli, idiopatik səbəbdəndir. Çox xəstəliklərlə yanaşı gedə bilir. Deyək ki, çox ağır xəstəliklərdir. Onlar krondur, vərəmdir, cürəbə-cürə, yəni infeksiyon xəstəlik. Bu pasiyentimizdə tam o müayinələr Türkiyədə aparılıb və onda heç bir yanaşı, bir gedişat araşdırılmayıb. Yeganə olaraq onda celiakiya xəstəliyi olduğu, yəni qida ilə əlaqədar o aşkar olunub. Pasiyentdə apardığımız müalicələr bizim özümüzün belə böyük marağına səbəb olub. Hələn bir ay deyil, dinamikada əsaslı yaxşılaşmaları hamımız izləyirik. Yəni, bəli. Bir ay qeyd elədiniz ki, hələ tamamilə bir ay olmayıb, artıq bəli. Müalicələr, uğurla gedir müalicələr. Mən istəyirəm tamaşaçılarımızın nəzərinə bir də Masallı Belarus Təbiət Klinikasında elanları çatdırım. Çünki bizə Rusiyadan belə bu elan haqqında suallar ünvanlayırlar, əziz tamaşaçılarımız. Moskva Tibb Akademiyasının məzunu ginekolog Günlər İbrahimova 18 yanvar tarixində Masallı Bioloji Təbiət Klinikasında heç bir ailə övladsız qalmasın adlı aksiyada sonsuzluq problemindən əziyyət çəkən ailələrin tamamilə ödənişsiz konsultasiyasını həyata keçirəcək. Əlaqə nömrələri 055-532-89-88, 025-215-50-89. Və digər bir elanımız Bakı Bioloji Təbabət Klinikasının terapevti Təranə Zeynallı 18 yanvar tarixində Masallı Bioloji Təbabət Klinikasında aşağı ətrafların damarlarında olan problemdən əziyyət çəkən pasiyentlər üçün tamamilə ödənişsiz həkim müayinəsini həyata keçirəcək. Əlaqə nömrələri 055-532-89-88, 025-215-50-89. Buyura bilərsiniz Masallı Bioloji Təbabət Klinikasında 18 yanvar tarixində bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik tamaşaçılarımız və biz mövzumuzə davam edək. Aşağı ətrafların xroniki yaraları, xoraları haqqındadır. Altda yatan səbəblər onların düzgün müayinəsi və müalicəsi haqqında. Qonağımız Beynəlxalq Homotoksikologiya Cəmiyyətinin üzvü, Bioloji Təbabət Klinikasının terapevt homotoksikoloq doktor Arzu Musayevadır. Suallarınız varsa 404-31-10 efir nömrəmiz aktivdə istəmaqçılarımız zəng edə bilərsiniz, suallarınızı verə bilərsiniz. Və doktor, biz davam eləyə qeyd elədiniz ki, 19 dekabr tarixində müraciət edib sizə Türkiyədən gələn xəstə və artıq bu qədər effekt var, müalicəsi də uğurlu həyata keçirilir. Və pasiyentə heç bir ağrı kəsici vurulmadan onun müalicəsi davam olunur. Bu qism xəstəni biz qəbul elədikdə onun arteriya və venaların doplerini də klinikada həyata keçirdik. Hazırda sujetdə də həmin deməli, görüntülər izlənilir və onun hər iki damar şəbəkəsində müəyyən bir deməli, patologiyanın olmaması aşkar olundu, açıqdır damarları. Burada bilavasitə iş, deməli, ola bilsin autoimmun mənşəli olsun, ancaq genetik laboratoriya göstəricilərinə qədər bu pasiyentdə həyata keçirilib. Xəstədə ən xoşumuza gələn dinamikadakı vəziyyət, heç bir ağrı kəsicisiz xəstəliyin müalicəsi ilə məşğul ola bilirik. Xəstəyə kortikosteroidlara qədər təyin olunub, yəni hazırda biz o prednizolonun dozalarını azalda-azalda çıxartmaq ərəfəsindəyik. Qeyd elədiniz ki, genetik analizlər də aparılıb, yəni Belarus Təbiət Klinikasının nəzdində Afgan
genetik laboratoriyada da? Bəli, genetik laboratoriyada da müəyyən bu qisim xəstələrdə deməli, laborator göstəricilər nəzərə alınır və lazımi müayinələrə cəlb olunur. Elə bir cədə diabet xəstələri arasında. Hazırda görüntülərdə elektromiografiya aparatı ilə aşağı ətrafların sinir deficiti araşdırılması həyata keçirilir ki, bu metodu da biz düzdür, belə tezliklə yox, apardığımız müalicədən sonra 6 ay, 1 il keçdikdən sonra təkrar eləyib o dinamikadakı yaşlaşmanı izləyə bilirik. Mən ümumiyyətlə qeyd etmək istəyirəm ki, baxın, biz deyirik bioloji təbabətlə xoraların müalicəsi. Axı, bunun fərqliliyi önəmi nədir? Ənənəvi təbabətlə belə xəstələrin müalicəsində antiagregantlar, kortikosteroidlar, eləcə də qeyri-steroid preparatlar, yəni geniş tədbiq olunur. Venotoniklar, eləcə də vazodilatatorlar, yəni geniş istifadə olunur. Ancaq müəyyən hədd olur ki, bu qədər ki, onlar da müalicə effekti əldə edirlər də, amma müəyyən qisim xəstələrdə bu müalicələr artıq öz effektini vermir. Elə bil ki, orqanizmdə toksinlər də doyma bir məqam yaranır ki, artıq vurulan iğnəyə, qəbul olunan preparata orqanizm cavab verməməyə başlayır. Belə hallarda bu qisim xəstələr, yəni bizə müraciət ki, bu qədər axın şəklini alıb, hər müraciət eləyən 100 xəstədən 80-i biotənzimləyici terapiya ilə müalicəyə tabi olur. Bu, bilavasitə ondan irəli gəlir ki, biotənzimləyici terapiya da bu xəstələrə hədəf orqanı kimi tutaq ki, xora ilə gəlib, o cürə münasibət bəslənilmir. Bütün orqanizm yoxlanılaraq və müalicə də bütün orqanizmə yönəldilərək vəhdət şəklində həyata keçirilir və pasientin digər patologiyaları da varsa, onlar da nizam-intizamla tənzimlənərək öz yerini, həllini tapmış olur. Nə qədər gözəl, ən əsas qeyd elədiyiniz kimi, altda yatan səbəb araşdırıldıqdan sonra təbii ki, müalicədə bu cür uğurla həyata keçirilir və hal-hazırda mən istəyirəm digər bir sujetimizi izləyək. İzləyək. Çox maraqlı bir pasientdir. Buyurun, böyük məmuniyyətlə izləyərik onu. Buyurun, əstəmək üçün. Bu pasientimiz 5 ildən artıqdır ki, sağ aşağı ətrafın iri trofik xorası ilə əziyyət çəkir. Xəstə müxtəlif distansiyalarda olsa da heç bir müalicə effekti əldə eləməyib. 2018-ci ilin mart ayından pasient bizə müraciət eləyib. Davamlı apardığımız müalicə nəticəsində ayağında olan iri yaranın həcmi həm kiçilib, bu saat deməli, müalicə qurtarmaq ərəfəsindədir. Mən sizə yaranı hazırki vəziyyətini nümayiş elətdirirəm və eyni zamanda əvvəlki görüntülər də təqdim olunur. Yaranın həcmi çox böyük həcmidir. İndi köhnə şəkillərdə siz bunu özünüz də şahidi olacaqsınız. Hesab eləyin ki, yaranın 1/3 hissəsi qalıb sağalmamış. Qisim xəstələrdə həm aşağı ətraflarda homeosinatriya metodu ilə bioloji preparatların yeridilməsi, həm də yara ətrafına deməli, biopunkturalar həyata keçirilməklə iynələnmə aparılır. Yaranın sağalmasını tezləşdirmək məqsədi ilə, regenerasiyanı artırmaq məqsədi ilə, yaranın kənar sərhədi ilə uyğun olaraq bir-birindən aralı olmaqla bioloji preparatlar yeridilir. Burada qan dövranının da artması artır və eyni zamanda regenerasiyada, baxın, bütün bu dəri yeni əmələ gəlmiş dəridir. Biz yaraların müalicəsində dəri transplantına demək olar ki, yer vermirik. Məhz bədənin öz qüvvələri və bioloji təbabətin imkanları hesabına yeni dərinin yaranması, yaranın bərpasına nail oluruq. Yaranın ətrafında müəyyən nöqtələr işlənəndən sonra akupunksiyon nöqtələrə uyğun olaraq bioloji preparatlar, müəyyən meridianlar və nöqtələr üzrə həyata keçirilir.
bir uzun illərin yarasının müalicəsi üçün müəyyən vaxt lazımdır. 5 il xəstə yara ilə əlləşirsə, xəstədirsə, əziyyət çəkirsə, onun müalicəsinə azı bir 8-9 ay müddət tələb olunur. Əlbəttə ki, bu müalicə dinamikasını izləyə-izləyə həyata keçirilir. Bəs tamaşaçılarımız, biz davam edirik canlı yayımda mövzumuza. Arzu xanım, ümumiyyətlə, həqiqətən sevindirici bir haldır ki, özünüzdə hər dəfə biz də şahid oluruq, qeyd edirsiniz ki, amputasiya yönləndirilmiş xəstələr sizə müraciət edirlər. Artıq sadəcə bir konservativ müalicə ilə siz ayağı kəsilməkdən, amputasiyadan qurtarmış olursunuz. Bu xəstə haqqında da istəyərdim, məlumat verərdiniz, bizim az vaxtımız qalıb. Bu pasientimiz də çox şiddətli ağrılarla və həyatdan küskün bir vəziyyətdə o bizim qəbulumuza oğlunun müşayiəti ilə gətirilmişdi, əlillər arabasında. Və deyim ki, vəziyyəti də çox ağır idi. İndi əvvəlki göstəricilər televiziyada yayınlanmır ki, digər insanlara negativ təsir olmasın deyə. Mən bunu anlayıram bir həkim kimi. Amma onun əvvəlki şəkillərini görənlər heç baxa bilmirlər. Yəni, yaranın deyərdim ki, 1/4 hissəsi qalıb. Tam qapanması üçün və onun dərinliyi də bərpa olunub. Əl-əl xüsus bu qisim xəstələrdə bizə xoşumuza gələn an odur ki, ilkin 5 seansdan sonra demək olar ki, ağrı kəsiciyə ehtiyac olmur. Nə gözəl. Və xəstənin dözümü, inamı artır müalicəyə. Hər bir müalicənin əsas bir növrəsi pasientlə həkim arasında yaranan o gözə görünməz əlaqədir ki, bu inamdır, bu bir-birinə etibardır, bir-birini düzgün anlayaraqdan bir cəbhədən çıxış etməklə müalicəsini əldə etməkdir. Mən qeyd etmək istəyirəm ki, klinikamıza müraciət edən pasientlərin 50% demək olar ki, amputasiyadan yayınıb gələn pasientlərdir ki, öz çarələrini tapmış olurlar. Mən çox istərdim ki, pasientlər ümumiyyətlə o vəziyyətə özlərini salmamış, yəni o vəziyyətə düşməmiş gəlib çıxsınlar, biotənzimləyici terapiyanın profilaktik müalicələrinə cəlb olunsunlar. Yəni, bu biz həkimlərin də işini müəyyən qədər yükünü azaltmış olur. Çox çətindir o cür xəstələrlə işləmək. Bu, bizim öz səhətimizdə də öz izini qoymamış deyil. Bu baxımdan hər bir xəstəyə ilkin şikayətlər, ayaqlarda yorğunluq, yeriyə bilməməzdik, yaranıb tez sağalan o xoralar ki, arxayınlığa çıxırlara. Bütün bunları nəzərə almaqla tez bir zamanda müraciət edib, müayinə olunub, öz vəziyyətlərinə aydınlıq gətirsinlər, sağlam yaşasınlar, sağlam ömür sürsünlər. Bu cür uğurlu müalicə nəticələri əldə eləmiş olacaqlar. Arzu xanım, çox təşəkkür edirəm gəldiyiniz üçün, faydalı məlumatlar üçün. Yeni gözləyici, sizi çox sağ olun. Təşəkkür edirəm.